Noyabrın 25-dən etibarən Yevlax, Bərdə, Ağcabədi rayonlarının sakinləri xaricdə olarkən stasionar, yəni ev nömrələrindən istifadə edə biləcəklər. Aztelekom İstehsalat Birliyinin təqdim etdiyi yeni xidmət stasionar nömrənin mobil nömrəyə daşınması ilə mümkün olacaq. Abonentlərə bu xidmətdən faydalanarkən hər danışıq dəqiqəsi üçün əlavə pul xərcləmək lazım gəlməyəcək. Yalnız əvvəlcədən nəzərdə tutulan məbləği ödəməklə şəxsiyyət vəsiqəsini təqdim edərək bir ay müddətinə bu fürsətdən yararlanmaq imkanı olacaq. Mobil telefonda daşınacaq daşınmağına əlavə kart da verilmir. Sırf elə bil o istədiyin hansı ki nömrəni işlətmirsiniz. Onların üstünə perevod olunur. Burada gəlir abonent müraciət edir abunə şöbəsində. 20 manat servis haqqını ödəyir və hansı nömrəyə də deyirsə biz o nömrəyə onu perevod edəcəyik, bu da gedib işlədəcək. Bu xidmətdən faydalanmaq üçün internet şəbəkəsinin mövcudluğu vacib olacaq. İnternet olmayan bir yerdə istifadə eləmək istəsəniz o alınmayacaq. Yəni getdiyiniz bir ölkədən mi, şəhərdən mi, orada şəbəkə ola da, internet şəbəkəsi ola ki, yəni siz ondan istifadə edə biləsiniz, həmən servisdən istifadə edə biləsiniz. Xidmətin aktivləşdirilməsi üçün 10-15 dəqiqə lazım gəlir. Hazırda bu imkandan Bakı və Gəncə şəhərlərində, Abşeron rayonunda olan abonentlər faydalana bilirlər. Yaxın gələcəkdə regionda əhalinin daha geniş hissəsinə xidmətdən yararlanmaq fürsəti veriləcək. Şahin Qurbanzadə, Rəhman Əsədov, Sənan Səlimov.